Svetislav Rıçkov ve İğor Bilyanski Ukraynanın Donbas bölgəsindəndir. Onlar Lviv'də xəstəxana palatasında tanış olublar. Onlar Ukraynanın şərqində atışma zamanı yaralanıb. Hər ikisi möcüzəvi şəkildə sağ qalıb. Onun əli pis vəziyyətdədir. Demək olar işlək deyil. Amma özü indi normaldır. O artıq sevdiyi onlayn oyunları oynaya bilir. Alena Rıçkova Lisiçansk şəhərində tibb bacısıdır. Amma indi işləmədiyini deyir. Onun işlədiyi xəstəxana Luhansk bölgəsinin davamlı olaraq ateşə tutulması belə uzun müddətdir bağlıdır. Lvivdə cərrahlar onun 13 yaşlı oğlunun sağ ciyərindən Rusiya raketinin bir parçasını çıxarıblar. Əyilmiş gülləyə bənziyir. Svetislav xüsusi tibbi qatarla vaxtında evakuasiya edildiyi üçün sağ qalıb. Bu qatar Ukrayna dəmir yolları ilə Sərhədsiz Həkimlər Təşkilatının birgə layihəsidir. Burada bu otaqda 7 oksigen generatorumuz var. Bu, hər hansı xəstəxana olan oksigen balonları kimidir. Misirli Yasir Kemalettin artıq 10 ildir sərhədsiz həkimlərdə işləyir. Amma o ilk dəfədir ki, tibbi qatarda işləyir. Uşradan olan Natalya Kınil deyir ki, qatar təcili tibbi yardım maşını xəstəxana və reanimasiya şöbəsinin qarışığıdır. Qatarımızın sevdiyim tərəfi odur ki, biz bütöv bir ailəni və ya bir ailəni dostları ilə birlikdə ala bilirik. Biz onların hamısını eyni anda apara bilirik. Tibbi qatarın başqa bir pasiyenti olan Papasnadan Anastasiya Purxodanın hikayəsi bütün dünyaya yayılıb. Çox pis xəsarət alan 14 yaşlı qız 4 yaralı yetkinin olduğu maşını Rusiyanın ateşi arasından təhlükəsiz şəkildə 30 km yol boyu sürüb. O, həmçinin yüksək sürətlə yolun minaların olduğu hissəsindən yan keçə bilib. Sürücünün oturacağı nəyə görəsə çox yüksək idi. Mənim üçün çox yüksək idi. Mənim ayaqlarım pedallara zorla çatırdı. Amma bəxtim gətirdi ki, oturacaq yüksək idi. Çünki beləcə mən minaları görə bildim. Qatar indiyədək 500-dən çox pasiyenti evakuasiya edə bilib. Sərhədsiz Həkimlər Təşkilatı bildirir ki, qatar mümkün olduğu qədər hərəkət etməyə davam edəcək.